Salam dostlar, bugün sizinle birlikte bize karışık görünə bilən, ama aslında o kadar da karışık olmayan, sadece bazen karıştıra biləcəyimiz bir məqamın izahına bakacağız. Testin üzerinde göstereceğiz bunu. Testimiz Dövlət İmtihan Mərkəzinin test toplusu ədəbiyyatdan. Test toplumuzdan bədii təsvir ifadə vasitələrindən 105-ci sual olacaq. Çox gözlətməyək, keçək testin izahına. Siz de baxın, cevabı müəyyənləşdirin, ondan sonra izaha birlikte baxaq. Nümunədə işlənmişdi. Qızıl saçlı, sarışın, gözlər cüt mavi dəniz. Əynində ağ köynəyin, təzə qardan da təmiz. Verilən nümunədə, yəni variantlara baxsaq ki, bizdən bədii təsvir vasitəsini istəyir. Verilən nümunədə hansı bədii təsvir vasitəsi işlənibdir? Baxaq. Qızıl saçlı. Bəzən bunda qarışdırırlar ki, məlim qızıl saçlı saç həqiqətən də, yəni qızılı rəngdə ola bilər də, biz buna niyə bədii təsvir vasitəsi deyək? Bəli, saç həqiqətən də qızılı rəngdə ola bilər, qızılı. Amma burada nə veribdir? Qızıl saçlı. Qızıl nədir? Qızıl nədir? Qızıl bir metaldır. Qızıldır, dəmirdir, misdir, gümüşdür. Yəni bunlar bir əşyadır da, Azərbaycanda isimlər düzdür, bir əşyadır. Qızıl saçlı deyəndə qızıl burada epitet olur. Sual verin, baxın, necə saçlı? Əgər necə sualına sözdən əvvəl gəlib, sözü təyin eləyirsə, sözün necəliyini göstərirsə, bax diqqətli olun. Sözdən əvvəl gəldi, saçlı sözündən əvvəl gəldi, onu təyin elədi, onun əlamətini göstərirsə, bu artıq olur epitet. Məsələn, indi bəzən soruşurlar ki, məlim qızıl saçlı, saç qızıla bənzədilir də, buna niyə təşbih deməyək? Bax, diqqətli olun, deyirəm ki, alma yanaq. Düzdür, necə yanaq? Alma yanaq. Bu artıq olur epitet. Amma bu formada bizə versə, desə ki, yanaqları alma, artıq bu olacaq təşbih, təşbih nümunəsi. Baxın, alma yanaq, sual verin, necə yanaq? Yanağın necəliyini bildirir. Düzdür, alma sözü burada yanağı izah eləyir. Amma burada baxın, yanaqları alma. Yəni, bax, yanaqları alma kimidir? Amma baxın, alma yanaq burada kimi artıra bilmirəm. Qızıl saçlı kimi artıra bilmirəm. Amma baxın, yanaqları alma kimidir? Deyə bilirəm. Bu məqamda yanaq almaya bənzədilir. Bəli, bənzəyən bənzədilən. Amma alma yanaq nə olur? Epitet. Burada da qızıl saçlı artıq olur epitet. Amma yazsa ki, saçları qızıl, burada nə olacaq? Saçları qızıl, bir dənə kimidir yazıram. Kimidir olanda nədir kimi? Bənzətmə qoşması düzdür. Saçları qızıl, saçları yəni qızıl kimidir? Saçları qızıl olur təşbih. Bax, saçları qızılla, qızıl saçlını qarışdırmayın. Saçları qızıl təşbih oldu, qızıl saçlı epitet oldu. Birdən bizə verdi, qızılı saçlı. Qızılı saçlı, məsələn, qız. Soruşur ki, burada hansı təsvir vasitəsi var? Yoxdur burada. Niyə görə? Qızılı rəngdir. Həqiqətən də saç qızılı rəng ola bilər. Yəni, qızılın yerinə qara qoyun. Qara saçlı qız. Həqiqidir burada. Amma bədii təyin niyə görə deyirik epitetə? Məcazili var. Bu artıq qızıl saçlı oldu. Epitet. Bura yazdıq epitet. Gözlər cüt mavi dəniz. Göz nəyə bənzədilir? Mavi bir dənizə bənzədilir. Baxın, gözlər cüt mavi dəniz kimi. Rahatlıqla kimini qoya bilirəm? Bəli. Demək, burada da bənzətmə. Bənzətmənin digər adı da nədir? Əsas adı. Təşbih. Və salam. Epitetdən və təşbihdən istifadə olunubdur. Doğru cavab variantımız olur. B variantı. İzahımız bu qədər. Ümumiyyətlə, hansısa bir sualın İzahı sizi maraqlandırırsa, aşağıda rəylər bölməsinə yaza bilərsiniz. Sağ olun.